Ya Allah, dostlar, sizləri Zabrat 1-dən salamlayıram. Paket kupçalı 3 sot yarımın içindədir ya dostlar. Radnoy kamera ilə çəkirəm. Mən əgər çevirsəm 0.5-ə bax. Bu görsünüz 0.5-ə çevirəndə nə qədər olur. Mən amma Radnoy kamera ilə bax, budur. Yəni gəlsəz də görəcəksiniz ki, həyət böyükdür. 3 sot yarımın içində. Paket kupçalı Zabrat 1-də 4 otaqlı, tam təmirli həyət evi çıxıb. Yerdən kürsülüdür, qoşadaşdır. Yəni bura Zabrat elədir ki, yəni tərifə ehtiyac yoxdur da, yəni belə deyək. Çünki buranı tanıyanlar, bilənlər bilir də nətərdir, necədir. Baxın, ətraf hamısı yaşayış yerləri. Qayının arxa tərəfinə düşür. Suyudur, ışığıdır, qazıdır, kommunallar ümumiyyətlə Zabratda söz ola bilməz. Çox gözəl yerdə yerləşir. Gələndə özünüz də görəcəksiniz. Çox da gözəl evdir. Evin özü də böyükdür. Evin kvadratının özü də böyükdür. Çox gözəl evdir. Baxın, deməli evin sol tərəfindən evin arxa hissəsinə keçmək olur. 1 padval, 2 padval, bütün hamısını gəzmək olur evin altına. Pəncərələr gördüyünüz kimi şəbəkədir, panoramadır. Baxın, buradan da belə göstərim sizə. Rahat görəsiniz, baxasınız nə var, nə yox. Həyətində də əkin əkmək üçün yer saxlanılıb. Həyətində ayaq yolusu var. Bu evin sol hasarının hamısı əkin əkmək üçün yer saxlanılıb. Gördüyünüz kimi baxın, yer saxlanılıb. Çox gözəl evdir, çox qəşəng evdir dostlar. Balkon hissəsidir, balkon da böyükdür. Bu bildiyimiz şeylərdən deyil də, yəni balkonlu evlərdən deyil. Balkonuna baxın, lap yekədir. Baxın, çox böyükdür. Çox da gözəl yerdə yerləşir. Keçək evin içində göstərim sizə. Evin böyüklüyünü elə koridordan girəndə bilmək olur. Baxın, yenə deyirəm dostlar, Radnoy kamera ilə çəkirəm. 0.5 atsam siz belə görəcəksiniz. Getdi qapı o tərəfə. Amma Radnoy kamera ilə yenə də baxanda yenə də bilinir ki, böyük evdir. Bura dostlar evin koridor hissəsidir. Koridor hissəsində də şkaf yığmağa yer qoyulub, yığa bilərsiniz. Bura evimizin mətbəx hissəsidir. Baxın, böyük bir mətbəxi var. Mən əgər 0.5 atsam, siz buranı belə görəcəksiniz. Gördünüz? Baxın, mətbəxi də böyükdür. Keçək zala. Zalı göstərim sizə. Burada evin zal hissəsidir. Buranı da 0.5 atsam, siz bu zalı belə görəcəksiniz. Bir zal, 1, 2, 3. 3 dənə də yataq otağı. Yataq otaqlarda hamısı genişdir. Baxın. Baxın, görürsünüz nə boydadır. Böyük 3 otaqlı, 4 otaqlı evdir. 0.5-ə də atsam belə görəcəksiniz. Baxın. Belə. Bura hamam tualet hissəsidir. Gördüyünüz kimi. Bura hamam tualeti gəlirik bura. Burada da bir dənə yataq otağıdır. Baxın dostlar. Bu yataq otağından 0.5 atsam belə görəcəksiniz. Burada 3-cü yataq otağıdır. Bu otaq vapşı böyükdür. Baxın. Çox böyükdür. Yəni, baxanlar biləcək ki, böyükdür. Mən 0.5 atsam, siz buranı belə görəcəksiniz. Koridoru buradan da göstərim sizə. Baxın. Gördünüz. Belə, 3 sot yarımın içində 4 otaqlı, paket kupçalı evdir. Zabrat 1 qəsəbəsindədir. Qayının arxa istiqaməti tərəfdədir.
Başqa nə qaldı? Başqa qiymət. Qiyməti 150.000 manatdır. Nağdalıcıya qiymətdə endirim olunacaq dostlar. Əlaqə saxlayarsınız inşallah. YouTube kanalıma da imkan oldu. Abunə olun.